Salam değerli dostlar, hər vaxtınız xeyir olsun. Bilmirəm bu xəbərə sevinəsiniz, yoxsa üzüləsiniz. Amma mən sevinirəm bu xəbərə. Mən şəxsən Zamiq Quliyev bu xəbərə sevinirəm. Bildiyiniz kimi Kəmalə Günəşli bizim elin sənətkarımız, elin sənətkarı Əflatun Qubadovun Çini çaydan mahnısını oxumuşdu. Və bir səhifədə 21 milyon idi baxış sayıb. Öz səhifəsində Kəmalən 3,8 milyon idi. Mahnılar silindi Kəmalə Günəşli. Və sən günahı heç vaxtda elin sənətkarı olan Əflatun Qubadovda görmə. Sən günahı gör, sənin çörəyə vais olan Ofeliya Şabanovadan. Bəli. Çünki Ofeliya özü mənə dedi ki, işi mən qaldırmışam. Zamiq. Mənə yazdı. Hətta mənə mesaj gəldi, sən danışa bilər, mən danışmam Ofeliya. Ofeliya məndən düz çörə kesib. Amma Ofeliya bu addımı ilə çox böyük bir yanlışlığa yol verdi. Ofeliya Əflatun Qubadov Çini çaydan mahnısını bağlamışdı. Bilirsən nə qədər bağlamış YouTube-undan? O qız çörək qazansın, Kəmalə Günəşli, and olsun Allaha. Dedik o qazansın çörəyi. Zaten aranjman elətdirib. Əflatun Qubadova Kəmalə Günəşli çıxıb gün deyə bilər 1 manat pul vermişəm, 1 qəpik pul vermişəm o mahnıya görə. Amma o mahnı ilə sən Kəmalə maşın da almısan, ev də almısan, halal xoşun olsun. Amma Əflatun Qubadov burada heç kim günahkar bilə bilməz ki, YouTube-dan niyə sildirib Kəmalə Günəşli'nin mahnısını. Bəli, sildirib. Onu mən bilirdim zaten siləcək Allah haqqı. Mən onu bilirdim. Mən onu gözlüyordum mən zaten. 5-6 gün gözlüyordum ki, o siləcək 100%. Çünki ben bu işi bilirdim. Çünki Əflatun Qubadova böyük bir haqsızlıq olundu. Nəinki YouTube-dan, bütün hər yerin siləcək Çini çaydan sənin adında. Nə mahnı varsa siləcək. Instagram olsun, TikTok olsun, hamısına bir atılacaq deyilib. Mən bunu bilirəm, əminəm buna. Yəni burada Əflatun Qubadovu sən günahlandırma ki, mənim çörəyimə vaislik eləyədir. Sənin çörəyinə vaislik eləyən Ofeliya Şabanova oldu. Bunu mən sizə deyirəm. Çünki o kişi deyirəm, yenə deyə vurğulayıram. O mahnını bağlamışdı, silmişdi hər yerdən ki, o qız çörək qazandı, o Kəmalə Günəşli, balası var. O qədər. Heç kim burada Əflatun Qubadovu günahkar çıxarda bilməz və mən buna sevindim. Bəli. Çox belə qəşəng addım oldu Əflatun Qubadov. Bu qədər. Geçsin Ofeliya Kəmalə Günəşli öz aralarında bu söhbəti həll eləsinlər. Çünki işi qaldıran Ofeliya olub. Çünki mən bunu bilirəm də. Özü qaldırır işi.